Kıymetli komponentlerin debdebesi. Nadir bitkilerin cavanlaştırıcı ekstrakları. Yüksek kosmetoloji sayesinde süratli işlemeler. Her kadın derisinin cavan kalmasının kaygısına bu seviyede qulluq etmeye özüne imkan verebilmir. Yoksa her biri. Yeni seviyeye hoş gelmişsiniz. Siberian Health elverişli biyoloji aktif kosmetikası Expiralta Platinum'u karşılayın. Bizim Elmi Tədqiqat Mərkəzinin biotexnologlarının 20 illik təcrübəsi və sonsuz Sibir təbiətinin gücü adaptiv intellektual Expiralta Platinum məhsullarında birləşib. Expiralta Platinum qəlbi bir çox mədəniyyətlərdə ölümsüzlük göbələyi kimi tanınan əfsanəvi göbələk rişidir. Ganoderma və ya Altay qovğa göbələyi. Artıq 2000 ildən artıqdır ki, rişlər öz unikal yeniləyici və antioksidant kimi gözəl xüsusiyyətləri ilə məşhurdur. Expiralta Platinum seriyasının heyran edici yeniləyici gücünün sirri bitki və innovativ komponentlərin effektiv vəhdətindədir. Əsas formulu X50 fəal çatdırılmalı molekulyar kompleksi və kolloid platinidir. Kolloid platini güclü və uzun müddətli təsirə malikdir. Dərinin kollagen sintezini və dəri elastikliyini artırır. X50 sisteminin mikrokapsulları dəri hüceyrələrinə aktiv maddələrin tam dəqiq nəqli. Hər bir mikrokapsulun daxilində aktiv maddələr faydalı yük, xaricdən isə öz yad düzgün tanımanı və daxilə maniyyəsiz nüfusu təmin edən siqnal zilalları var. Expiralta Platinum intellektual vasitələri istənilən növdəri ehtiyaclarını ödüyür, mükəmməl qayğını təmin edərək istənilən yaşda yaşlanmanın profilaktikasının tam qayğısına qalır. Xoş və təsirli ayinlər gündəlik həyatınızın ayrılmaz hissəsinə çevriləcək. Axı Expiralta Platinum xətti sizin dərinizin sağlamlığının qorunması istiqamətində məsələlərin həllini təmin edərək fərdi kosmetik kokteylləri seçməyə imkan verir. İnovativ reseptura Expiralta Platinum kliniki tədqiqatlar zamanı gözəl nəticələr göstərdi. Xüsusilə dərinin öz hialuron turşusunun sintezinin 230%, dərinin parlaqlığının 152%, elastin sintezinin 83% artması. Dəri dartılır, qırışların sayı azalır, ümumi ton bərabərləşir. Siz yenə gözəlliyi saçırsınız. Expiralta Platinum öz gözəlliyinə lazımı qədər vaxt ayıran insanlar üçün təhlükəsiz, səmərəli və rahat kosmetikadır. Expiralta Platinum – dərinizə qulluğun yeni səviyyəsi. Tərkibində paraben, sulfat və ftalat yoxdur. Siberian Health məhsulu. Əsl təbiət. Əsl elm. İnsanlar üçün.